Morphological and Semantic Characteristics of Nouns ismin ikinci bölmesine bakacak. 2019. yılın test toplusunda. Bölüpler sadece isim bölmesi değil, artık orada ismi de bir neçeye yere bölüpler, əvəzliyi de. Biz de sırayla izah edelim. Burada bizden ne soruşur birinci testten? Singular noun'u soruşur. Singular noun'u tapmak, belə testlerde çok var. Hamısını tercüme eləməkdənsə, her variantda cəmləri çıxaq. Məsələn, A variantda people, insanlar cəm getdi. Feet, B variantında ayaqlar getdi. Police, həmişə cəmdir, bu da getdi. Y bəndində isə tease, cəmdir, getdi. D variantımız doğru cavabdır. Diğer sözlere baxaq. These, qazlar, news, xəbər sayılmır. Lecture, mühazirə, frog, qurbağa. Foot, ayaq, ship, cəmi. Leaf, yarpaq, mouse, stand, person, şəxs, fonetika, progress, inkişaf. İkinci testə baxaq. Yenə bizdən nəyi soruşur? Təki soruşur. Baxaq. A variantda scales, tərəzi getdi. B variantında pen friends, dostlar, qələm dostları getdi. C bəndində sportsmen, idmançılar getdi. D variantında polis getdi. Y variantında paper, İstot, cotton, pambıq, advice. Doğru cevabımız Y variantı oldu. Üçüncü teste baxaq. Burada ise bizden plural, cəmi soruşur. Cəmi soruşduğumuzda ise elbette ki təkləri çıxacağız. Baxın, fən adları ve elm adları her zaman təklə olur. İdman adlarıdır. Burada physics təklədir, getdi. Progress. Təklədir, sadece demeyeyim, sayılmır ve təklədir. Progress de sayılmır ve təklədir. Nəyi soruşur? Bizden cəmi soruşur. Biz ona göre təkləri çıxırıq. Ox, öküz təklədir. Ox'un cəmi oxen olacak bilirsiniz. C bəndində isə berry, cilə meyvə, o da təkləri getdi. Y variantı cousins, kuzenler, qız, qazlar, month, aylar. Doğru cevabımız oldu. Dördüncü suala baxaq. Yenə bizdən nəyi soruşur? Plural soruşur. Plural soruşduğunda biz təkləri çıxaq yetəcək. Baxın, A bəndə H saç getdi. C bəndində news xəbər sayılmır getdi. D bəndində advice məsləhət sayılmır getdi. Y variantında isə luggage yük sayılmır getdi. Leaves yarpaqlar, mice sıçanlar, mouse sözünün cəmidir. Photos fotolar oldu. B variantı doğru cevabımız oldu. Beşinci testə baxaq. Yenə bizdən nəyi soruşur? Cəmi soruşur. Cəmi soruşursa demək təkləri çıxacaq. A bəndində letter məktub getdi. B bəndində face üz getdi. C bəndində physics fən adıdır. Fən adlarının hamısı sayılmır. Fən ve idman adları sayılmır. Strawberry çiyələk getdi. Qaldı Y variantımız. Doğru cevabımız Y variantı. Trousers, goods, clothes. Şalvarlar, mal, molantaya, cəmdədir her zaman. Paltarlar, cəmdədir. Altıncı testə baxaq. Bizdən yenə cəmi soruşur. Cəmi soruşursa A variantı cəmdə, ama diğer variantlara bir baxaq. Child, uşaq təkləri getdi. Parrot, tutuquşu getdi. School, məktəb getdi. Box, kutu təkləri getdi. A variantında oxen, öküzlər. Tekstler, shorts, köynəklər. Doğru cevabımız oldu. Yedinci testə baxaq. Burada bizden ne soruşur? Singular soruşur. Singular soruşursa her variantı cəmləri çıxacaq. A bəndində polis cəmdir getdi. B bəndində fit, foot, ayaq deməkdir. Fit onun cəmidir. Fit getdi. Qaydasız cəmlənən isimlərdəndir. People insanlar cəmdədir. Getdi. Mice, mouse, sıçan sözünün cəmidir. Getdi. Doğru cavabımız D variantı. Oldu. 8-ci testə baxaq. Yenə bizdən nə soruşur? Singular soruşur. Təkli olanlar soruşur. Cəm cəmləri çıxaq. Fit ayaqlar sözünün cəmidir getdi. Mice sıçanlar sözüdür. Sıçan sözünün cəmidir. Scissors geyiksi getdi. Yəni qaldı 2, 4, 6. 2, 4, 6 haradadır? Y variantı doğru cavabımız olacaq. Y variantı. 8-ci suala baxaq. Yenə bizdən nəyi soruşur? 8-də tək isim soruşur. Tək isim soruşduğuna görə biz cəmləri çıxsaq yerdə təklər qalacaq. Polis cəmdir getdi. Sporties dişlər cəmdir getdi. C variantı doğrudur. People cəmdir getdi. Tease cəmdir getdi. C variantı doğrudur. Burada diğer sözlərə baxaq. Məsələn, soap, sabun. Goose, gaz, cəmi giz olacaq. Trafik, air, hava. Foot, ayaq. Cəmi fitdir. Woman, qadın, cəmi
Cəm forması isə woman olacaq. Trousers, şalvarlar. 10-cu testdə baxaq. Bizdən nə soruşur? Yəni singulara soruşduğuna görə biz cəmləri çıxsaq yerdə qalacaq. Bax, goods, mal, əmtə hər zaman cəmdə getdi. Carrots, köklər, həmişə burada cəmdə getdi. Clothes, həmişə cəmdə paltarlar getdi. Police, cəmdə. Cattle, mal qara sürüsü cəmdə. Digər səslərə baxaq, sözlərə baxaq. Team, komanda, family, ailə. Arms, silahlar. Hair, saat, people, insanlar. Gate, darvaza. Clock, saat. Watch, gol saati. Clock, divar saati. Watch, gol saati. A variantı doğru cavabımız oldu. 11-ci testə baxaq. Cəmi soruşur bizdən burada. Cəmi soruşur. Oxen cəmdədir. Baxın, ox sözün cəmdədir. Stairs, cəmdədir. Pillələr. People, cəmdədir. İnsanlar. Olacaq burada 3, 4, 6. 3, 4, 6 haradadır. B variantımız doğru oldu. Treaty, müqavilə. Tuz, qaz. News, xəbər. Tuz, diş. Tuzun cəmi isə bilirsiniz, tiz kimi cəmlənir. Gəldik, devam edirik. Yəni, 12-ci testdən devam edirik. Bizdən nə istəyir? Plural istəyir. Cəmləri tapaq o zaman biz. Cəmlər hansıdır? Goods, mal, əmtə, cəmdir. Stairs, pillələr, cəmdir. Polis cəmdir. Olacaq 2, 6, 7. 2, 6, 7 Y variantında oldu. 13-də nə istəyir? Bizdən yenə cəm istəyir. Mice, sıçanlar cəmdir. Tiz, dişlər cəmdir. Jeans, cəmdir hər zaman. Trousers, jeans, pants, bunlar cəmdir. Oldu 3, 4, 6. 3, 4, 6 oldu doğru cavabımız. Birinci söz, money, pull, goose, gaz, advice. Məsləhət, wheat, taxıl, sayılmır. 14-cü testə baxaq. Plural cəmi istəyir bizdən. Burada cəm olanları tapaq. Şalvar hər zaman cəmdir. Paltar hər zaman cəmdir. Bir də qazlar. Goose, geese bu qaydasız cəmlənən isimdir. Oldu 1, 3, 5. 1, 3, 5 haradadır. D variantı doğru cavabımız oldu. Measure, ölçü. Measure, ölçü. Paper, paper, kağız, salt, duz. 15-ci testə baxaq. Təki istəyir bizdən. Təki istəyirsə, baxaq. Trousers cəmdir, polis cəmdir, mice cəmdir, 2, 3 bizim doğru cavabımız olacaq. Progress, inkişaf, bir də xəbər təkdir sayılmır. Ona görə oldu B variantımız. Cəmi soruşur bizdə 16-cı testdə. Biz də eləyək 16-cı testimizi. Cəm soruşduğuna görə təkləri çıxacaq. Məsələn, knife təklədi getdi. Baby, knife, bıçaq, baby, uşaq təklədi getdi. Babies olardı cəmi. Person təklədi getdi, şəxs. Food təklədi getdi, ye variantı doğru cavabımız oldu. Goods, mal, əmtə, feet, ayaqlar, camels, dəvə. Gəlin digər sözlərə də baxaq. Thieves, t, bunun sözünün təki belə olacaq. Thief. Thief bizim oğru deməkdir bu söz. Spectacles, eynək, ship, cəmi, ships, cəmlər. Information, məlumat, trousers, şalvarlar. Shelves, shelf sözünün cəmidir. Şkaf, rəflər. Loaves, kümbələr, çörək. Çörəkləri deyirlər, loaf. Sonra, goods, malantə, onları da dedik, camel. Yenə burada cəm soruşur. Cəm soruşur buna görə təkləri və ya sayılmayanları da atsaq olur. Bax, news sayılmır, sayılmayan tək olduğuna görə atdıq. Ox, öküz, sayıl, təkləri getdi. Goose, qaz təkləri getdi. Furniture, mebel təkləri getdi. C variantı doğru cavabımız oldu, C. 18-ci testə baxaq. 18-ci nə istəyirdən? Plural, cəm istəyir. Cəm, A variantı hamısı cəmdir. Jeans, ayaqlar və quş sürüsü. Quş sürüsü doğru cavabımız A variantıdır. Amma digər variantlarda nələr qaydanı pozur deyək. Baxaq, quz, qaz təkləri getdi. Woman, qadın təkləri getdi. Tuz təkləri getdi. Mouse təkləri getdi. Digər sözlər baxaq, ox, öküzlər, progress, inkişaf, men, insanlar, kişilər, ship, going, politics, siyasət. Sayılmayanları axtarıq burada. Sayılanlara çıxsaq, yerdə qalacaq sayılmayanlar. Əndi baxaq. So, hammer, çəküt getdi. Hotel, hotel getdi. Bucket, vedrə getdi. Və hand, el getdi. A variantı bizim doğru cavabımız sayılmayanlar. Düyü, qum, passion, sabr. 20-yə baxaq, cəm isim axtarır. Cəm isim axtarsa, biz burada təkləri çıxsaq, olacaq cəm isimlər.
Bax, A variantında case hal demək. Possessive case də yadınıza salmış olar. İsmi yəri halını deyilir. Permission, icazə. Gymnastic, gymnastika. Bütün fən adları və elm adları, idman adları hamısı təkdədir. Onu getdi. Chess də şahmat orada getdi. Qaldı Y variantı bizdə cəm. Heç oxumağımıza can dəyməz. Amma oxuyaq tərcüməsini deyək. Stairs, pillələr. Shoes, ayaqqabı. Teeth, dişlər. Shoes, ayaqqabılar. 21-də countable nouns, sayılanlara axtar. Picture, rəsim, sayılır. Bowl, kasa sayılır. Tooth, diş sayılır. 2, 3, 5, B variantı doğru cavabımız oldu. 23-ə baxaq, yenə countable soruşur bizdən. Pudding sayılmır, melon, govun sayılır, foot, ayaq sayılır. Bir də case, hal sayılır. 2, 3, yenə 2, 3, 5, D variantı. Water sayılmır, news sayılır. 23-də baxaq, uşaqlar, baxın, sayıla bilən təkin qarşısında E, N artikli gələ bilər. E, N artikli, yəni sayıla bilən ismin qarşısında gələr. Oflu birləşmədə biz əsas tərəf qabağa baxaq. Hə? Yəni, a piece of advice düzdür, amma E advice də N advice səhvdir. Çünki E, N artikli, E və N açıqlığı sayıla bilən tək isimlərin qarşısında işlənə bilər. Bunu qaydada sizə demişəm. To advice, bir də to advice nə deməkdir? To 2 deməkdir. 2-dən sonra cəm gəlməlidir hər zaman. Advice sayılmadığına görə, ona görə səhvdir. Amma samdan sonra sayılmayan ya da cəm gələ bilər. Keçmişik bunu. Sayılmayan ya da cəm gələ bilər, ona görə 1 və 4. 1 və 4 hansı variantdadır? D variantında doğru cavabımız olur D. 24-də baxaq. A piece of furniture düzdür. Amma F furniture olsaydı səhv olardı. Burada E piece-ə aiddir. Oxlu birləşmədən əsas tərəf əvvəl olacaq. A piece of furniture, a piece of music, a piece of advice düzdür. Bax, some furniture də düzdür. Çünki somdan sonra ya sayılmayan ya da sayılan cəm gəlir. Amma sayılmayan, furniture sayılmır. Onu nə S yapışdırmaq olar bura, nə də qarşısına rəqəm qoymaq olar. E and article da bayaq dedik. Sayıla bilən təkcilərin qabağında işlənir. Ona görə F furniture deyə bilmərik. Furniture sayılmır, ona görə F furniture demək olmaz. 1, 2, doğru cavabımız B variantı oldu. 25-ci testə baxaq. Uncountable nouns, sayılmayan isimlərə baxacaq. Bax, sayılanları çıxsaq, bax, jacket, kostüm getdi, forest, meşə getdi, street, küçə getdi. And burada isə doktor, həkim getdi, D variantı qaldı. Happiness, xoşbəxtlik sayılmır, freedom, azadlıq, peace. Bunları sayılmayan isimlər cədvəlindən görə bilərik uşaqlar. Head, baş getdi. Sən deyə sözlərin tərcüməsinə bax. Head, baş, potato, kartof, joy, əyləncə. Yazaq bunları dəftərimizə, lüqətimizə yazaq. Magazine, mağazı, jurnal. Happiness, xoşbəxtlik, freedom, azadlıq, peace, sülh. Machine, aparat maşın, amma sürmək maşını yox, aparat mənasında maşın. Harm, ziyan, harm, ziyan. 26-cı testə baxaq, yenə uncountable soruşur. Uncountable soruşanda biz sayılanları çıxsaq, yerdə sayılmayan qalacaq. Baxın, məsələn, shirt köynək getdi, toy oyuncaq getdi, answer cavab getdi, bottle butulka getdi, qaldı C variantı, blood, qan, butter, kərə yağı. Batı kərə yağı, perfum, ətir, doğru cavabımız C variantı oldu. 27-ci testə baxaq. Cəmləri axtaracaq. Goods, mal əmtəyi hər zaman cəmdir, cins hər zaman cəmdir, paltar hər zaman cəmdir. 2, 5, 6 haradadır? 2, 5, 6 A variantımız doğru oldu. 28-də baxaq. Cəm axtarırıq. Polis hər zaman cəmdir. Stairs, pillələr hər zaman burada cəmdir. Trousers hər zaman cəmdir. Burada olacaq 4, 5, 6 C variantı doğru cavabımız oldu. 29-cu testə baxaq. Burada isə uncountable isimləri soruşur. Uncountable isimlər sayılmayan isimlərdir. Burada çörək sayılmır. Sayılmayan isimlər cədvəli vermişəm uşaqlar sizə. Oradan baxa bilərsiniz. Air, hava sayılmır. Glue, yapışdırıcı sayılmır. 3, 5, 6 haradadır? A variantı doğru olacaq. Ox, öküz sayılır. Flower, gül sayılır. Mouse, sen sayılır. Bir sonraki vərəqə keçdik. Yenə bizdən burada count, uncountable isimlər, sayılmayan isimləri. Çünki biz də tapaq sayılmayan isimləri, o qədər də çətin deyil. Uncountable-lar butter sayılmır, cheese sayılmır, butter yağ, cheese pendir, fuel yanacaq sayılmır, 2, 3, 5, 2, 3, 5 haradadır, D variantı olur doğru cavabımız.
Hand sayılır el deməkdir. House sayılır ev deməkdir. Bus sayılır avtobus deməkdir. 31-ci testə gəlir uşaqlar. Cəmləri axtarıq. Bizdən cəmləri soruşur. Children hər zaman cəmlədir. Qaydasız olaraq cəmlənir. Goods hər zaman cəmlədir. Mal əmtə. Mice cəmlədir. 2, 7, 6. 2, 6, 7. A variantı doğru cavabımız oldu. 32-ci testə baxaq. Bizdən içində cəmisimi olan cümlələri soruşur. Baxın, B variantında woman sözü var. Cəmdədir, hə? Onu götürürük. Sonra toys var. Hə? Toys var. Onu da götürürük. 4-cü cümlə. 2 oldu, 4 oldu. Bir də hansına baxaq? Apples. 2, 4, 5. 2, 4, 5 haradadır? D variantı. Doğru cavabımız D variantı oldu. Digər cümlələrdə görsəniz, orada cəm sözü yoxdur. 33-cü testdə baxaq, təki soruşur bizdən. Belə sırayla olanda cəmləri çıxsaq yerdə qalacaq tək. Məsələn, men servants cəmdədir. Çift məclər. Sonra goods mal əmtə hər zaman cəmdədir. Sports men cəmdədir. Pen friends gələn dostları qaldı abəndəndə. Anxiety gəzəb, anxiety gəzəb, information məlumat, benefit fayda. Getdik 34-cü testə baxaq. Plural cəmi istəyir bizdən. Yenə təkləri çıxsaq cəmlər qalacaq. Progress sayılmır, demək təkdir. Needle iynə təkdədir. News sayılmır təkdədir. Goose gaz təkdədir. A variantı doğru cavabımız oldu. Tərcümələrinə baxaq. Sportsman idmançı kişilər. Clothes paltarlar. Tees dişlər. Countable sayılan isimlər soruşur. Traffic sayılmır. Information sayılmır, məlumat. Love, sevgi sayılmır. And, peace, sülh sayılmır. D variantı doğru cavabımız oldu. Refugee, qaçqın, sack, torba, Sven, ququşu. Cəmi soruşur 36-da. B variantı ikisi də cəmdir. Good, mal əmtə, sıçanlar. Baxın, news sayılmır. Floor, food təkdədir. Phonetic sayılmır, mathematic sayılmır. D variantı doğru cavabımız oldu. 37-ci suala baxaq uşaqlar. Təkil soruşur bizdən. Cəmləri çıxaq o zaman. Baxın, trousers cəmdədir. Ox cəmdədir. Oxen. Polis cəmdədir. Mice cəmdədir. A variantı doğru cavabımız oldu. Baxın, country ölkə floor un. Meat, food, traffic. At, qida, traffic. Money, pool, coffee, coffee, wealth, var dövlət. Tidiness, səliqəlilik. Statesman, dövlət adamı, glass, şişə. 38-ci testə baxaq. Countable isim soruşur bizdən. Bizdə tapaq countable-ları. Uncountable-ları çıxsaq, yerdə countable-ları qalacaq. Furniture sayılmır getdi. News sayılmır. Furniture, mebel, news xəbər. And advice məsləhət getdi. Information, məlumat getdi. C variantı, doğru cavabımız C variantı qaldı. Hen, toyuq, potato, cut-off. Enemy, düşmən. İndi 39-cu testə baxaq. Bizdən nəyi soruşur? Countable-ları soruşur. Countable-ları soruşur. Bax, air, hava sayılmır. Sub sayılmır. Sand, qum sayılmır. Yəqin ki, 1 ilə 4 countable olacaqdır. Plant, bitki. Ship, qoyun. Chef, ref. Companion, yoldaş. Family, ailə. Team, komanda. Olacaq. Pardon, 1-4 yox, 1-5. 1-4 yox, 1-5. 4 sıra olduğunu düşündüm bir anda. 1-4 yazdım. 1-5 doğru cavabımız olacaq. C variantı. 40-cı suala baxaq. Uncountable-ları soruşur bizdən. Uncountable-ları baxın. Məsələn. Yer bəndində hamısı uncountable-dır. Baby uşaq getdi sayılır. Tay qalsıq getdi. Forest meşə getdi. Limon getdi. Baxaq. Çörək, məsləhət, inkişaf. 41-ci testə baxaq. Yəni, uncountable-ları soruşur bizdən, sayılmayanları. Voluntary könüllü sayılır təkdədir. And, envelope zərf təkdədir. Tree ağac təkdədir. Station vağzal təkdədir. Sayılır həm də. B variantımız doğru cavab oldu. 42-ci testə baxaq. Yəni, bizdən uncountable-ı soruşur. Tapaq uncountable-ları. Kuzen ürək getdi, kazın getdi. Kuzen bir boğlu, xalaqlı, əmir qızı deməkdir. Cloud, bulut sayılır getdi. Goods, qaz sayılır getdi.
Answer cevap sayılır cetti. Kaldı Y variantı. Business, traffic, news. 43. teste bakalım. Uncountable'lar soruşur bizden. And child sayılır cetti. Deniz sayılır cetti. Foreigner harici sayılır cetti. Lake, göl, hill, tepe sayılır cetti. Kaldı Y variantı. Musiqi, sürek, pool. 44. testte bakalım. Sayılmayanları soruşur bizden. Sayılmayanları soruşurlar. And, bakın progress, furniture, permission, inşaat, mebel, icazə. B variantında 3. testte ise nail var ve laptop var, plane var. Hamısı sayılır. Nail, dırnaq veya mıxca, plane, tayar, laptop getdi. And kettle sayılır getdi, çaynik. And 5. testte sayılmır hamısı. And health, sağlamlıq, mərhəmət, musiqi getdi. Bottle sayılır, turqa, journal sayılır. O qaldı, neçə ilə oldu? 2 ilə 5 doğru cavabımız oldu. 2, 5 haradadır? Y variantı doğru cavabımız olacaq. 45. testte baxaq, cəmləri soruşur bizdən. Cəmləri soruşdu, baxın, sayılmayan və ya təkləri çıxaq. Advice sayılmır getdi. And hair sayılmır getdi, progress sayılmır getdi, and luggage sayılmır getdi. Qaldı D variantı doğru cavabımız. 46. testə baxaq. Sayılan isimləri soruşur bizdə burdan. Biz də sayılanları tapaq, amma öncə sayılmayanları çıxsaq daha yaxşı olar. Pambıq sayılmır getdi, and ət sayılmır getdi, çalışqanlıq sayılmır getdi, duz sayılmır getdi, and şəkər sayılmır getdi, D variantı qaldı, dərəcə, dil, hissə. 47-yə baxaq, yenə sayılmayanlar soruşur bizdən. Yox, yuxarıda sayılanlar soruşurdu, burada sayılmayanlar soruşur. Sayılan təkləri götürsək və ya sayılan cəmləri götürsək, getdi. Yerdə qalan olacaq sayılmayanlar. Bədən getdi, kilsə getdi, qəbilə getdi, qəbilə sayılır yəqin ki. And Taylor dərzi getdi. D variantı, rubbish, zibil, honey, bal, sadness, üzüntü. 48-ci testə baxaq, bizdən nə soruşur? Təki istəyir, bizdən tək istəyir. Cəmləri çıxsaq, uşaqlar, cəmləri çıxsaq, yerdə qalacaq təklər. Y variantı, məktub və xəbər. Yenə bizdən cəmi soruşur, burada cəmi soruşur. Demək, burada təkləri salmayanları çıxsaq. Baby təkdir getdi, knife bıçaq getdi, informasiya təkdir getdi. Food təkdir getdi, yerdə qaldı dişlər, öküzlər. 57-yə baxaq, 50-yə baxaq, cəmi soruşur bizdən. A variantında hamısı cəmdədir. B variantında inkişaf getdi, C-də saat getdi, D-də öküz getdi, Y-də fizika getdi. Digər sözlərin tərcümələrinə baxaq. Contest, müsabiqələr, gate, darvaza, seaman, dənizçi, leaves, yarpaqlar, potato, kartof, pages, səhifələr, heroes, qəhrəmənlər, mice, sıçanlar, feet, ayaqlar, clothes, paltarlar. 51-ci testə baxacaq indi. Cəmi soruşur bizdən. Təkləri çıxsaq, hostess təkləri getdi. And identity, kimlik təkləri getdi. Truck, yük maşını getdi. Face, üz getdi. Qaldı B variantı. 52-yə baxaq. Cəmləri soruşur bizdən. Təkləri 52-dəki B-nin tərcüməsini demədik. Xalqlar, insanlar, ölkələr, məktublar. Cəmi soruşur 52-də. Təkləri çıxaq. Qaz təkləri getdi. Xəbər təkləri getdi. Pul təkləri getdi. Yağ təkləri getdi. Qaldı Y variantı. Şalvarlar, insanlar, sıçanlar. 53-cü testə baxacaq. Sayılanları istəyir. Sayılmayanları çıxsaq qalacaq yerdə sayılanlar. Diş pastası getdi. Xardal getdi. Trafik getdi. Yük getdi. Qaldı Y bəndi. Bottle, merchant, brush. Butulka, tacir, fırça. Meal, xoray, shirt, köynək. Digər sözləri də tərcüməsini yazın uşaqlar mütləq dəstərizə. Journey, səyahət, host, ev sahibi. Address, address, glove, əlcək. Potato, kartof, extinction, yox olma, məhv olma. Doğru cavabımız Y variantı oldu, amma digər variantların da tərcüməsini
Dedik 54'e bakalım. What 54'e bakmış yukarı. Düzdür biz burada nida cümlelerini seçmemişik. Ama it is olduğuna göre biz təşkiləri götürəcəyik. What a useful piece of information düzdür təşkilədir. 2 cəmdədir. 3 təkdədir. 4 cəmdədir. Olacaq 1 4 doğru cavabımız A variantıdır. Burada is-ə görə götürdük. Is tək olduğuna görə demək 1 ilə 4-ü götürdük. 54-də 55-ci testə baxaq. Yenə eyni sözü soruşur bizdən. Baxın, ideas cəmdədir ki, getdi. Dear cəmdədir getdi. Baxın, cəm mürəbbə onun qarşısında e işlənməz. Story hekayə onun qarşısında e işlənməli lazımdır. What an interesting story olması lazım idi. What tasty porridge düz cavabımız C variantı oldu. 56-ya baxaq. There was news that made children happy. Baxın, news sayılmayandır. Sayılmayanlarla nə işlənir? E-dən sonra cəm gəlməz uşaqlar. Ona görə getdi. E-dən sonra cəm gəlməz. Sayılmayandan sam işlənər. Sayılanın qabağına e qoya bilmərik. News sayılır, sayılmayanda axı. Sayılmayanın qabağına e qoya bilmərik. Sayılan təkin qabağına qoymalıyıq. A piece of olar. Bir də two pieces olardı. Two pieces olardı. Burada piece yazıb. Ama o zaman qaldı 2, 4 doğru cavabımız B variantı doğru cavabımız oldu. 57-ci testə baxaq. Təki axtarırıq. Təki axtaranda şuxlar cəmləri çıxırıb. Baxın, quş sürüsü, malqara sürüsü, sıçanlar, ayaqlar qaldı A variantı doğru cavabımız. 58-də baxaq. Təki axtarır. Cəmləri çıxsaq qalacaq. Hədiyələr, sıçanlar, qəyçilər, quş sürüsü qaldı D variantı. 59-cu testə baxaq. Yesterday olduğu baxın. Burada uşaqlar E artikluna baxırsınız. E artikluna sonra sayılan tək gələr. Sayılan tək. C variantında da sayılan tək. Bax, furniture sayılmır. Pieces zəmdədir. Furniture sayılmır, amma D variantında kökünə S qoyub. 7-də də həmçinin. Demək, bizdə E artikulu olduğuna görə sayılan tək qoyduq. 60-cı testdə də eynidir. E artikulu olduğuna görə informasiya sayılmır. Piece of information düzdür. Əsas E piece-ə aid. Sayılan tək tələb edir özündən sonra. Ona görə B götürdük. C cəmdir getdi. D informasiya sayılmır. S yapışdırmaq olmaz. 60-da oldu. B variantı doğru cavabımız oldu. Gedək bir sonraki testimizə. 61-ci testə baxaq. And two 2-dən sonra sayılmayan gəlməz. Mütləq cəm gəlməlidir. Rəqəmlərdən sonra cəm gələr. 1-dən başla. A spoon of sugar düzdür. Bir qaşıq şəkər. A pair of shoes bu da düzdür. Bir cüt ayaqqabı. Several bars olardı. Several bars olsaydı düz olacaqdı. A few bars olsaydı düz olacaqdı. Few-dən sonra çünki cəm gəlir. Burada oldu 2 3 doğru cavabımız A variantı. So, 62-yə baxaq. İnformasiya sayılmayan olduğuna görə sayılmayandan işlənənə nə götürəcək? Sam sayılmayandan işlənə bilər. A piece sayılmayandan işlənə bilər. A piece of information deyirik. Two pieces of həm də burada uşaqlar two pieces of information deyə bilərik. Amma bizə baxırıq is təkdədir. Two pieces olardı cəm olardı. Ona görə çıxdıq. Sayılmayanın qabağına a good qoya bilmərik. Several-dan sonra cəm gələ bilməz. Sayılmayan gələ bilməz. Several-dan sonra cəm gəlməsi lazım idi. 1, 2 doğru cavabımız oldu. Bu test uşaqlar 62-ci test biraz çaşdıran testə oxşuyur. Uşaqlar 2-3 şeyi fikir vermək lazımdılar. There is təkdədir. Ona baxırsınız. Bir də information sayılmır. Həm təkləri götürəsiniz, həm də sayılmayanı. Gəldik. 63-cü test. Maraqlı testlərlə davam edirik. A piece of advice düzdür. Okay. A piece-ə aiddir. Ha, advice-ə aid deyil. E-dən sonra uşaqlar cəm gəlməz. A slices deyə bilmərik. A slices olmaz. To-dan sonra sayılmayan gəlməz. To rəqəmdir. Rəqəmlər ancaq sayılanların qabağında işlənir. Some-dan sonra cəm ya da sayılmayan gəlir. Burada cəm gəlib. Some pieces düzdür. A few-dən sonra uşaqlar cəm gəlməsi lazım idi. Few drops olsaydı düz olacaqdı. 1-4 doğru cavabımız oldu uşaqlar. Burada few-dən sonra nə gələr? Some-dan sonra nə gələr?
Size çıxartdığım isim cədvəlimdə, isimlər qaydasında vardı. Ora baxsaz görəcəksiniz. Ora lütfen gedib baxın. Sonra getdik 64-cü testə baxaq. E slice düzdür. E-dən sonra sayılan tək gələr. Bir dilim limon düzdür. E-dən sonra cəm gəlməz. E-dən sonra sayılan tək gəlməlidir. Ona görə 2 səhvdir. Samdan sonra cəm ya da sayılmayan gəlir. 2 yerdə 2 cür isim gələ bilər samdan sonra. Ona görə düzdür. 5-dən sonra rəqəmdən sonra sayılmayan gəlməz. Məsləhət sayılır. Sayılmır. 5-dən sonra cəm gəlməsi lazım idi. Ona görə 5 də getdi. Qaldı D variantı. D variantı doğrudur. 1 və 3-cü testlər doğru testlərimiz oldu. Burada getdik 65-ci testə baxaq. So and pieces of music düzdür uşaqlar. Pieces olmaz, amma pieces olar tək. Pieces olsa olar. A number of-dan sonra cəm gəlir. Cəm gəlib burada. A number of-dan sonra cəm gəlib. Düzdür bu da. E-dən sonra cəm gələ bilməz. Ona görə 3 səhvdir uşaqlar. A number of-dan sonra çoxlu deməkdir. A number of. A number of-dan sonra cəm gəlməlidir. Watermelons olması lazımdır. 2-dən sonra isə cəm gəlməsi 2 slices olması lazım idi. Ona görə A variantı doğru cavabımız oldu. Baxaq 66-cı testimizə baxaq. A bunch bir dəstə ola bilər. Bir dəstə banan ola bilər. Pieces of glass olar burada. Buradakı sözə oxşuyur. Pieces of music, pieces of glass düzdür. A number of-dan sonra cəm gəlməli idi. A number of rice sacks. Buraya baxaq, a bunch of, baxaq, bir də təzən qaydaq birə, a bunch of bananas olması lazımdır. A bunch of bananas yoxdur o, ona görə səhvdir. Pieces of glass düzdür, burada az qalsın bunu bırakırdıq. Bananın kökündə S olması lazım idi. A number of rice sacks düzdür, 2-3 doğru cavabımız C olacaq. Lumps, E-dən sonra lumps gəlməz, 2-dən sonra tək gəlməz, qaldı doğru cavabımız C variantı. 67-yə baxaq. We have got 2-dən sonra uşaqlar informasiya gəlməz. 2-dən sonra sayılmayan gəlməz. İnformasiya S yapışmaz. B variantı doğru olması üçün A piece of information olması lazım idi. C-də düz olmaz. İnformasiya cəmlənməz. D düzdür. Çünki 2-dən sonra cəm gələ bilər. 2 pieces of information düzdür. E-dən sonra sayılmayan gəlməz uşaqlar A variantı səhvdir. Qaldı D variantı, doğru cavabımız D variantı oldu. Yenə 68-də bayaqları dediyim kimi nida cümləsini keçməmişik, amma is sayılan təkdə ona baxacaq. Is sayılan təkdə ona baxacaq. Baxın, E-dən sonra sayılan tək isimlər gələr, burada sayılmayan gəlib getdi. Big fish cəmdir, tək olsaydı a big fish olardı. B variantı düzdür, what important information it is. Sayılmayan ismin qabağında heç bir artikel işlənməyib. Policeman cəmdədir, it is deyə bilmərik. Various kinds cəmdədir, is deyə bilmərik. Doğru cavabımız B variantı oldu. Keçdik 69-cu testə baxaq. E-dən sonra cəm gəlməz getdi. Several-dan sonra cəm gəlib düzdür. Several-dan bir neçə cəmdir düzdür. Two-dan sonra iki slices gəlməli idi. Getdi. Several-dan sonra cəm gəlməsi lazım idi. Loaves. Çünki several bir neçə deməkdir. İki, B variantına baxın. Several slices belə bir şey olması lazım idi. Few-dan sonra cəm gəlməsi lazım idi. Few bowls olması lazım idi. Doğru cavabımız B variantı oldu. 70-ci testə baxaq. E-dən sonra uşaqlar, F-dən sonra furniture gəlməz. F-dən sonra cəm gələr. Another-dən sonra sayılan tək gələr. Furniture burada sayılmayandır. Sayılmayanın isminin qabağına another qoyamaraq. E-də sayılan təkin qabağında işlənir. M-dən sonra cəm gələrdi. Qaldı. Y variantı doğru cavabımız qaldı. A few pieces. Buradan F-dən sonra cəm gəlib. Baxın. A few pieces of furniture. Bir neçə parça mebellər. 77-yə baxaq, uncountable-lar soruşu bizdən, tapaq bizdə sayılmayanları. Think əşya getdi, wall divar getdi, guest qonaq getdi, citizen vətəndaş getdi, qaldı Y variantı, sabın, çişlilik və bilik. Cəmə soruşur bizdə 72-dən, cəmlə soruşur təkdəsi vaxt, gimnastika fən adıdır, təkdə hər zaman getdi. Bəqəc sayılmır təkdə getdi, furnişə sayılmır təkdə getdi. And news sayılmır təkdə getdi, qaldı D variantı. Paltarlar
Kalgotki ve Malgara sürüsü. 73. teste bakalım. I'm sorry but I have two more. Two'dan sonra şokalar questions gelirdi ciddi. A little'dan sonra zem gelmez ciddi. I have a question. Bağışlayın ama benim bir sualım var. One more, more'dan sonra one more questions. One'dan sonra sayılan tekçelerdi. Sayılan tekçelerdi. Doğru cevabımız Z'di burada. One'dan sonra sayılan tekçelerdi. Ama burada one more questions yalıp. Fü'den sonra da zemcelerdi. Kaldı C variantımız burada. I have a question. I have a question. Dikkat etmek lazımdır. Bazen fikiriniz dağılıp çarpı yazabilirsiniz. Burada ne soruşur? Countable. Sayılan isimleri olan cümleler seçecek. Biyoloji sayılmış etdi. Doll. Bakın doll sayılan tekçidir. Oyuncaq deməkdir. Oyuncaq gəlincik deməkdir. Animal, heyvan, sayılır. Oldu burada 2, 4. 2, 4. Doğru cavabımız B variantı oldu. 2, 4. And getdik 75'e baxaq. Doğru cümləni tapacaq uşaqlar. These doctors advice helps olması lazımdır. Məsləhət sayılmır. Ona görə sayılmayanın feyli tək olması lazımdır. Feylə də S qolmalısın ki, tək olsun. These doctors advice helped me a lot olması lazım idi. This'dan sonra uşaqlar this sayılan tək gəlib, burada cəm gəlib olmaz. Baxın, C variantı doğrudur. Çünki bu doktorların məsləhətləri doğru variantdır. Bu doktorların məsləhətləri. Bu doktorların məsləhətləri düzdür uşaqlar. Baxaq, bu D variantında isə, D variantında isə these cəmdir. Bundan sonra tək s apostrof gəlməsi lazım idi. Y variantında isə yenə helps olsa doğru cavabımız olacaqdı. Çünki bu doktorların məsləhəti sözü təkdir, sayılmayandır. Yəni bu doktorların məsləhəti sayılmır, ona görə s-i olması lazım idi. So 76'ya baxaq. Burada da doğru cümləni soruşur bizdən. Police cəmdir, həzz olmaz. And if the police come here again, I'll call you. Doğru cavabımız B variantı düzdür. Əgər polis gəlsə, sənə zəng eləyəcəm. Doğru cavabımız B-dir. Digərlərə baxaq. And police cəmdir, helps olmaz. Fail-də S olunca cəm olur. Polis cəmdir, xəbər tək olmaz. Polis cəmdir, xəbər tək olmaz. B variantı doğru cavabımız oldu. 77-yə baxaq. Doğru cümlələr, pardon, cəm cümlələri olan isimləri, cəm isimləri olan cümlələri seçəcəyik. Streets cəmdir, bir var. Bir var. Children cəmdir. İki də var. Bir, iki. Doğru cavab, bir, iki. Digər yerdə heç bir cəm isim görmədim. Qazet təkdədir. Shakespeare cəm ola bilməz. Daughter, qızı təkdədir. Demək, oldu bir, iki doğru cavabımız. 78-ci testə baxdıq. Baxacaq. Baxdıq, baxacaq. Baxmaq üzrəyik. Burada da doğru cümləni bizdən soruşur. Men çempion ola bilməz. Yəni, men champions olması lazımdır. Baxın, baxın, baxaq, baxın. Mənə S yapışa bilməz. Baxaq sonra yenə E-nin sonrasında champions olmaz. E-dən sonra cəm gələ bilməz uşaqlar. D variantı düzdür. D variantının səhvliyinə baxaq. This, bax, Y variantında isə this-dən sonra cəm gəlməz. This-dən sonra tək gələrdir. Baxaq, D variantını tərcümə edək. Bu idmançılar voleybol çempionlarıdırlar. Bu idmançılar voleybol çempionlarıdırlar. 79-a baxaq. Doğru cümləni axtarırıq burada. And, baxaq, E-dən sonra children gəlməz. E-dən sonra sayılan tək gəlməsi lazım idi. That-dən sonra cəm gəlməz. Vətdən sonra cəm gəlməz. And, C variantı doğruya oxşuyur. Baxaq, D-də woman-ə S yapışdırıb. Y-də isə those cəmdir, woman gəlib. Those-dan sonra woman yox, woman gəlməsi lazım idi. 80-ci suala baxaq. Yenə doğru cümləni istəyir bizdən. Baxın, furniture sayılmır, S-ləri silək, furniture S-ləri silək. Bu getdi hə. Baxın, furniture sayılmır olduğuna görə were yox, was olması lazım idi. Ya da are yox, is olması lazım idi. Doğru cavabımız Y variantı. Furniture tək olduğuna görə S-ləri və cəm feyilləri çıxdıq.
There was no furniture in the house. Evde hiç mebel yok idi. 81'e baxaq. And 81'e baxaq. Uşaqlar baxın. Advice sayılmır. S-i çıxın. Advice'ın qabağında S olmaz. Advice sayılmır. E-n-lən işlənməz. E-n-lən kim işlənir? E-n-lən sayılan tək işlənir. Advice sayılmır. Rəqəmlə işlənməz. C variantı düzdür. 82'ye baxaq. This'dən sonra cəm gəlməz. A variantı səhvdir. And B'ye oxşuyur. B düzdür. And C'də səhvlik burasındadır uşaqlar. Bu tələbələr cavablar yox. Bu tələbələrin cavabı olması lazımdır. İyəlik olması lazımdır burada. Burada isə D variantında isə bu tələbənin cavabı təkdədir. R olmazdı. R cəmdədir. Ona görə olmazdı. R cəmdə olduğuna görə. Y'də isə this cəmdir. Student təkdir. S apostrof olması lazım idi. 83'e baxaq. He has brought information'ın qabağında E olmaz. N olmaz. Information cəmlənməz. Qaldı B bəndi. Useful information. Bəzən heç yuxarıdakı cümləni oxumasan da tapşırığı həll edə biləsən. What useful information he has brought. Necə də faydalı məlumat o gətirdi. 84-cü şeyə baxaq, isimə baxaq, cümlə testə baxaq. Cəm ismi soruşur bizdən. Cəm ismi olan cümlələri soruşur bizdən. Neighbors cəmdədir. Və meşələr cəmdədir. Oldu 3 5. 3 5 doğru cavab E variantı. 85-də bizdən doğru cümləni soruşur. 85-də doğru cümləni soruşur. Ship cəmlənməz. Cəmlər cəmi tək eynidir, amma S yapışmaz ship. And B doğru cavab oxuyur. Baxın, many ship cəmdədir. Was yox, were olması lazım idi. Ship-ə S yapışmaz. Ship cəmdədir. Was yox, were olması lazım idi. There were some sheep and goats in the yard. Bağda biraz qoyun və keçilər var idi. Biraz qoyun və keçilər bağda var idilər. Doğrucamız B variantı oldu. 86-cı testə baxaq. Nəyi soruşur? Doğru cümləni soruşur bizdən. Biz də tapaq. Doğru cümləni tapaq. Most-dan sonra uşaqlar cəm gəlməsi lazımdır. Düzdür. A lot of work to do. At the end of the year, most of the students have a... Düzdür. A variantı düzdür. B-yə baxaq. B-də uşaqlar many-dən sonra cəm gəlir. Burada sayılmayan gəlib. C-də few-dən sonra cəm gəlir. Burada sayılmayan gəlib. Most-dan sonra cəm gəlir. Burada tək gəlib D variantında. Burada match-dən sonra sayılmayan gəlir. Burada isə sayılmayanı S qoyub cəmləyib. Bizə səhvdir. Doğru cavabımız A variantı oldu. 87-ci testə baxaq. Foolish mistake səhvdir. Səhvin qabağında E artikli işlənir, çünki sayılır. What a foolish mistake? What foolish mistakes? Burada sayılan, sayılan qabağında sayılan isim cəmlənə bilər. Üçdə isə what a foolish mistake olması lazımdır. Sayılan təkin qabağında a an artikli olması lazımdır. Dörddə isə a artikli cəmin qarşısında işlənə bilməz. Doğru cavabımız C variantı. So and burada uşaqlar they are cəmdir. Ona görə həm cəmləri götürəcəyik, həm də doğru variantı. Baxın, məsələn, birinci sıra cəmdir. Important news, pieces cəmdir. A nice pair, bu təkdədir, ona görə götürmürük. Musiqi təkdədir, götürmürük. Fat sheep, köç qoyunlar düzdür, götürürük. 1-4 var. Bir də men cəmdədir, götürürük. 1-4-5, doğru cavabımız oldu. 1-4-5, D variantı. It is təkdədir. It is təkdədir olduğuna görə. What a pleasant place it is. Bu doğrudur. Baxın, news-un qabağında an artikli işlənməz. Eyes is tək olduğuna görə eyes cəmdə götürə bilmərik. Men cəmdə götürə bilmərik. Ship qoyun cəmdədir götürə bilmərik. Amma təkdə olsaydı what a big ship it is olardı. A big ship. Sayılan təkin qabağında artikl olması lazım idi. Dedik və 89-cu testdə həll elədik. 90-cı testə baxaq uşaqlar. 91-ci testə baxaq. They are, onlar da necədirlər? Necə? Yəni cəm götürəcəyik. How expensive, what expensive jeans they are? Doğru cavabımız A-dır. Ən sayılan təkdir.
News sayılan tekti. Sayılmayan da petrol sayılmalı. En happy bu da sayılan tek olduğuna göre doğru cevabımız A variantı oldu. 92'ye bakaq. It is tek olduğuna göre, it is tek olduğuna göre biz tekleri götürəcəyik. Təkli götürəcəyik uşaqlar. Təklərə baxaq. Təklər görək hansıdır. Reliable metod təkdir, amma what a reliable. Sayılan təkin qabanı artıq olurlar. 2 cəmdədir. 2-ni götürmürük. 3 düzdür təkdir. 3 şopa baxırıq əsasən. Şopa baxdığımıza görə götürürük. Testi cheese. Dadlı pendir. O da təklədir. Onu da götürürük. Doğru cavabımız 3-lə 4 oldu. 3-lə 4 doğru cevabımız oldu uşaqlar. Okay, 3-lə 4 doğru cevabımız oldu. 5 isə difficult task cəm olduğuna görə onu götürmürük. Və ikinci bölmənin daha sonuna gəldik. Bir sonraki videomuzda isimlərin hallarını izah edəcəyik.